Keçən günlər Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində snayper tüfənglərindən və mina atanlardan istifadə etməklə sutka ərzində atəşkəs rejimini ümumilikdə 110-130 dəfədən çox pozur. Azərtac olaraq cəbhədəki vəziyyətlə yerində tanış olmaq məqsədi ilə Tovuz rayonunun düşmənlə həmsərhəd kəndlərində olduq. Yol boyu erməni gülləsindən dəlmədeşik edilmiş evlərə də rast gəldik. Bəzi evlər isə hətta tikintisi başa çatmadan erməni gülləsinə tuş gəlib. Kənd sakinləri deyir ki, əvvəllər atəşkəs 20-30 dəfə pozulurdu. İndi yüzü keçməyəndə sevinirik. Biz hazırda Tovuzun Hacalı kəndindəyik. Bu kənd düşmən mövqələri ilə 100 metr məsafədə yerləşir. Gecədən səhərə qədər atəşkəs rejimini pozan düşmən tərəfi bu azmış kimi gündüz saatlarında da dinç sakinləri hədəfə alır. Bu da onların təsərrüfatla məşğul olmalarına mane olur. Dinc əhalini hədəf seçən mənfur erməni ordusunun neçə dəfə atəş açmasına baxmayaraq, hər zaman cəsarətləri ilə seçilən Hacallı sakinləri öz işlərində gücləndədir. Düz təmas xətti ilə üzbəüz evlərdən birində yaşayan Kifayət xala deyir ki, burada balacadan tutmuş böyüyərək heç kəs erməni gülləsindən qorxmur. Hətta Hacallıda yaz əkini başlanılıb, insanlar təsərrüfat işləri ilə məşğul olurlar. Neçə gecələr də atışma gedir, ancaq ona baxmayaraq hamı uşaqlar, körpə uşaqlar budur, hamısı kənddə, özümüzdə kartofdan məşğul, kənddən məşğul oluruq işimizdən, gücümüzdən. Erməni atəşkəs rejimini həmişə pozur. İntası biz evimizdən heç yana çıxmırıq. Evdə, həyatımızdə, əkimizdə, səbrimizdə. Yəni atlanda həmişə çalışırıq ki, gizlənək. Qorxmuruq ermənindən, nədən qorxasıyıq ki? Həmişə evimizdə, işimizdə, əkimizdən, səbrimizdən heç nədən qorxmuruq. Hər şeyimiz var, hər şey şərait çox gözəl, yaxşıdır. Atışma səsi olanda eşidirsən də sən bunları? Hə. Qorxursan? Yox. Məktəbə necə gedib gəlirsən? Özüm. Həyatda oynaya bilirsən? Hacalı ilə sağollaşıb digər cəbhəyanı kəndə üst tutduq. İndi isə Tovuzun cəbhəyanı kəndlərindən olan Əlibəlidəyik. Burada da həyat öz axarı ilə davam eləyir. İnsanlar düşmənin neçə dəfə atəşkəsi pozmasına baxmayaraq, öz işlərində, güclərində təsərrüfatları ilə məşğul olurlar. Burada da eyni mənzərə ilə qarşılaşdıq. Kənd sakinləri qorxmadan, ürkmədən gündəlik işlərinə gedib gəlir, ev işləri ilə məşğul olur. Kişilər ana qadına istəyim edir, bir kəs edir. Daha havasını almışıq. Otağa bax, erməni kəndi o dərədədir. Çəpə beləcədir. Bir də otağa bax, oradadır. O kənddən həm sərhəddir. Düşmən tərəfi ümumiyyətlə atəş açanda eşidirsiniz? Eşidirik qadına. Eşidmirik uşaqlarımızı. Bax, bütün kənd gəlir bizim qapıya. Bizim qapıya yığılırlar. Hamı gəlir, bax, bura yığılır ki, bura daldı itdə nə qədər olsa, elə o vaxtdan biz səngər kimi özümüzə yer qayırmışıq. Azərbaycanın rəşadətli ordusuna, ön cəbhədə dayanan qəhrəman əsgərlərimizə və dövlətimizə güvənən sərhəd kəndlərinin sakinləri deyir ki, erməni silahlı qüvvələrinin heç bir mərmisi onları öz evlərindən, doğma kəndlərindən didərgin sala bilməz. Bir sözlə, burada gördüklərimiz, sakinlərin xoş əhval ruhiyyəsi bunu deməyə əsas verir ki, qüdrətli Azərbaycanın elə Tovuzlular kimi də mərd, yenilməz vətəndaşları var və olacaq. Xəyalə Məmmədova, Şakir Qurbanov, Nail Babayev, Azərtac, Tovuz.